Azərbaycanda vətəndaşlar bir çox səbəbdən kredit üçün banklara müraciət edirlər və götürülən pulun qaytarılması ilə bağlı öhdəlikli olurlar. Lakin bəzi hallarda gözlənilməz hadisələr bu öhdəliklərin icrasını mümkünsüz edir. Borc yükünün vərəsələrə ötürülməsinə səbəb olur. Bu kimi hallarla üzləşməmək üçün Azərbaycanda götürülən kreditə görə sığortanın həyata keçirilməsi vacib sayılır. Hazırda ölkədə ipoteka krediti olanlar sığortalanmaqla həyatını itirdiyi yaxud əlil qaldığı zaman kredit ailə üzvlərinə ötürülmədən ödənilir. Belə olan halda istehlak kreditlərinə də bu sığortanın tətbiqinin mümkünlüyünü ortaya çıxarır. Bu halda tərəflər üçün hansı üstünlüklər yaranır? Keçən il banka ipoteka krediti üçün müraciət eləmişdim. Deməli, harca 35 min manat məbləğ müraciət eləmişdim. Bankda mənə o krediti təqdim edəndə mənə məsləhət gördülər ki, sığortaya müraciət edeyim, yəni sığortalanım. Deməli, bunun mahiyyətlərdən ibarətdir. Əgər bədbəxt bir hadisə olsa, kreditin ödənişi ailəm yox, ailəmə keçmir, ailə üzvlərimə. Sığorta qalan məbləği ödəyə bilər. Bu da mənim üçün çox xoş oldu. Əlbəttə ki, mənlə razılaşdım və kreditimi sığortaladım. Bizim yaxınımız var idi, qardaş. O, avto qəzaya düşdü və ondan sonra əlil qaldı. İndi isə o, yəni krediti fiziki olaraq yəni işləyə bilmir, ödəyə bilmir və onun kreditini ailə üzvləri məcburən ödəyir. Ona görə də yəni mən də məsləhət görərəm ki, yəni sığortalayasınız kreditinizi. Mən təxminən keçən il yaz aylarında kredit götürmüşdüm və mənə təklif eləmişdilər ki, kreditinizi sığortalamaq istəyirsinizmi? Və mən soyuq yanaşdım. Sözün düzü elə də bilmirdim söhbət nədən gedir. Daha sonra bir neçə aydan sonra mən başa düşdüm ki, yəni həqiqətən də krediti sığortalamaq çox gözəl bir şeydir. Nəyə görə? Səhərsi günü mən başıma bədbəxt bir hadisə gəlsə, kreditimi ucu ailə üzvlərim yox, sığortanın özü qarşılayır və çox heyif olsun ki, mən bunu çox gec öyrəndim. Ümumiyyətlə, kreditlərdə həyat sığortasının olmasının əsas əhəmiyyəti, şəxs vəfat etdiyi halda sığorta şirkətinin bank qarşısında müştərinin borcunu tam olaraq bağlamasıdır. Sığorta müqaviləsinin şərtlərindən asılı olaraq, borc tam və ya natamam bağlana bilər. Vətəndaşlar istehlak kreditini və yaxud banklarla istehlak krediti götürərək zaman sığortalaya bilər. Əslində, belə bir praktikanı biz şahidi olmuşuq, yəni ölkədə ümumiyyətlə ipoteka kreditinin verilməsi zamanı sığortalama mexanizmi var. Dövlət ipoteka kredit zəmanət fondu vasitəsilə verilən kreditlər mütləq şəkildə həm əmlak sığortalanır, həm də həyat sığortalanır, əmək qabiliyyətinin itirilməsi sığortalanır. Birincisi, bu könüllüdür. Yəni, siz banklar bunu təqdim edəndə məcbur deyil ki, məhz istehlak kreditləri mütləq şəkildə istehlak kreditinin sığortalanması prosesindən keçirsən. Həyat sığortası olduqda, əgər müştəri vəfat edərsə, bank üçün öz borcunu təmin etmiş olur. Çünki bankların satdığı məhsul puldur. Pul nə qədər tez qayıdarsa, itki də o qədər tez aradan qalxmış olar. Ona görə də istehlak kreditlərində bu cür sığorta məhsullarının mövcudluğu bank üçün faydalıdır. İstehlakçılar, vətəndaşlar kredit faizlərinin yüksək olmasına şikayətlənir. Burada sığortalama prosesi də məhz o kreditin verilməsi zamanı komissiya xərclərini artıracaq. Vətəndaş daha çox vəsait ödəmək məcburiyyətində qalacaq. Zaten yüksək olan istehlak kreditlərinin faizlərinin daha da yüksəlməsinə gətirib çıxara bilər və burada da vətəndaşa məcburi surətdə bunu getməyə vadar etmək burada xərclərinin artmasına gətirib çıxaracaq. Sığortalanmayan pul girov müqabilində də götürülə bilər. Belə olan halda qaytarılmayan vəsaitə görə banklar həmin borcu girova yönətməklə həll edirlər. Yəni girovda olan əmlak və ya mülk satılır. Bank özünə aid hissəni saxlayır. Artıq qalan məbləğ varsa vətəndaşa verir. Bu kimi hallara qarşı da həyat sığortasının olması ən çox vətəndaşa sərf edir. Pərvin Abbaszadə, Seymur Əlizadə, Gəncə.